Birinci vitse-prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində Zəngilan rayonundan prezident İlham Əliyevlə birgə fotosunu paylaşıb. Ağalı kəndindəki çörək sexindən də paylaşım eləyib. Ağalı kəndindən edilən digər paylaşımda Ağalı kəndi zəfər rəmzi, sülh rəmzi deyə qeyd olunub. Kanatları. Ona göre haradasa siz burada yazarsınız. Rəmzin mənasını. Çünkü adam böyle baxanda sadece böyle görür ki, güzel bir kompozisiya alıyor. Ama doğrudan da sayın bir zat verirsen, dağıtlılardır, hayat. Sütun da yakin ki bizim əyilmez ruhumuzdur. Tavsiyem de 44'ü tam söylüyor. 4 tane 44. Çok güzel. Bir daha zaten. Yaxşı alınır sen de. Çok sağ olun, teşekkür ederim. Tarkozum, tamam. Sen gel hesala. Yok. Ben çekimden hatırlatıyorum. Bir defa. Ben.